İsrail ordusu Fələstinin Qəzza zolağının şimalından onun cənub hissəsinə gedən marşrutu atəşə tutmayacağını açıqlayıb. Bu barədə İsrail ordusunun nümayəndəsi Avixay Edri bildirib. Qəzza şəhəri və Qəzza zolağının şimalındakı sakinlər son günlərdə təhlükəsizliyiniz üçün sizi cənuba köçməyə çağırdıq. Nəzərinizə çatdırırıq ki, İsrail ordusu müəyyən saada qədər bu marşrut üzrə heç bir əməliyyat keçirməyəcək deyə o əlavə edib.